Ot hindi şəfaları bitməyən bir bitkidir. Ot hindi insan orqanizmini sanki yeniləyir. Bu bitki ilə müalicə olunan zaman orqanizm sanki təzələnir. Məşhur təbiblərin bir çoxu hətta bu bitkidən istifadə edir. Bəs bu bitkidən necə istifadə etmək lazımdır? Bir çay qaşığı ot hindi tozunu bir stəkan qaynar suya qarışdırıb içilə biləcəyə vaxta qədər gözləyin. Sonra bir çay qaşığı bal əlavə edib yeməkdən yarım saat əvvəl için. Günüdə 2 dəfə səhər, axşam edin. Bu qarışım bütün iltihabi xəstəlikləri təkbaşına götürə biləcək bir gücə malikdir. Bu qarışımın faydasını görmək üçün ən azı 1 ay içməli lazımdır. Qanı duruldur, damarları elastik edir, təzqi normallaşdırır, beyin qan dövranını yaxşılaşdırır, diqqəti və yaddaşı gücləndirir. Zob düymələrini əridir, forangiti götürür. Anginanı qısa müddətdə sağaldır. Mədə qaltı vəz xəstəliyi zamanı çox faydalıdır. Podaqra şişlərini əridir, qurdqolucudur. Şəkər xəstələri üçün əvəz olunmaz bir şifa mənbəyidir. Sadəcə şəkərin müalicəsi zamanı balın dozasını azaltmaq lazımdır. Xroniki gastrit və kolit zamanına faydalıdır. Reumatizm və rheumatoidli poliartrit zamanı mükəmməldir. Bütün əzələ ağrılarında faydalıdır öd qovucudur. Öd və böyrək daşlarını əridir. Eyni zamanda bağırsaq xovlarının arasındakı daşları da əridir. Sistit və böyrək iltihabı zamanı faydalıdır. İmmuniteti çox gücləndirir. İllərlə çəkilən allergiyanı götürür. Xroniki bronxit, astma, bronxit və lərem xəstələri üçün şəfa mənbəyidir. Damarların içini təmizlədiyindən və qanı durulaşdırdığından ürək qan damar sistemi üçün şəfağlıdır. Peygamberimiz hətta sallallahu alayhi ve sallam müalicələrin ən yaxşısı hicamə və ud hindi ilə müalicədir deyə bildirmişdir.